Qaradağ rayonunda bıçaqlama hadisəsi baş verib. Oxaz xəbər verir. Lökbatan qəsəbəsində Cəbrayıl rayon sakini 1985-ci il təvəllüdlü İsmailov Samir Vahidoğlu naməlum şəxslər tərəfindən bıçaqlanıb. Onun ürək və qarın nahiyəsinə 2 bıçaq zərbəsi vurulub. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. O, cərrahi əməliyyat olunub. Məlumata görə İsmailov xəstəxanaya daxil olarkən vəziyyəti ağır və sərxoş halda olub. İsmailov Qaradağ rayonu ərazisində 124 saylı marşrut xətti üzrə fəaliyyət göstərən avtobusun sürücüsüdür. Faktla bağlı Qaradağ rayon polis idarəsində araşdırma aparılır.